Biz müntəzəm olaraq ölkəmizin müxtəlif regionlarında iqtisadi situasiya, həyata keçirilən islahatlar, tikilən yeni müəssisələr, innovasiyalar barədə materiallar təqdim edirik. Amma hər bir regionda vaxtilə yüzlərlə, minlərlə insanın çalışdığı ənənəvi istehsal sahələri də olub ki, həmin sahələrdən gələn gəlir əyalət, şəhər və rayonlarının büdcəsinin formalaşmasında, əhalinin rifahının yaxşılaşmasında böyük rol oynayıb. Növbəti materialımız da məhz bu silsilədən olan bir sujetdir. Vaxtı ilə 2500-ə yaxın işçinin çalışdığı, xüsusən gəncəllərə doğma olan məşhur Çini Qablar zavodundan danışacağıq. Bu zavodun istehsal etdiyi məhsullar hələ də bəzi evlərdə istifadə olunur. Ölkədə qeyri-neft sektorunun inkişafının prioritet olduğu, müxtəlif müəssisələrin açıldığı, yeni iş yerlərinin yaradıldığı bir dövrdə nədənsə bu zavodun qapıları uzun illərdir bağlı qalıb. Müəssisə özəlləşdirilsə də fəaliyyət göstərmir. Bunun səbəblərini araşdırmağa çalışmışıq. Çini haqqında ilk məlumatı elə onun adı verir. Bu materialdan qablar birinci dəfə Çində istehsal edilib. Asiyalılar eramızın 620-ci ilində kəşf etdikləri bu materialın sirrini uzun müddət qoruyub saxlaya biliblər. Düz 11 əsr. Avropanın Çini ilə tanışlığının tarixi 1708-ci ilə təsadüf edir. Köhnə qitədə ilk istehsala almanlar başlayıblar. Həmin il saksoniyalı eksperimentatorlar Çinhaus və Bötker Avropa Çinisini əldə etməyə nail olublar. Bundan 2 il sonra, 1710-cu ildə isə köhnə qitədə ilk dəfə Meysen manufakturası qurulub. Meysen çinisi günü bu gündə öz şöhrətini qoruyur və bir çox kolleksiyaları bəziyir. Sonradan Avropanın demək olar ki, əksər ölkələrində Çini manufakturaları yarandı. Fransa, İtaliya, İngiltərə, Avstriya, Çexiya, İsveç, Danimarka, Belarus kimi ölkələrdə Çini istehsalı bu gündə uğurla davam etdirilir. Dünyanın məşhur Çini istehsalçıları kimi Meysen, Augarten, Royal Copenhagen, İmperator, Bohema, Dulyovski, Rörstrand kimi şirkətləri göstərmək olar. Çini yalnız məişətdə istifadə olunmur. O, həm də bir çox mədəni nümunələrin hazırlandığı materialdır. Yəni, dünya ölkələri Çinidən həm də mədəniyyətinin təbliği vasitəsi kimi istifadə edirlər. Azərbaycan isə təəssüf ki, hazırda bu imkandan məhrumdur. Baxmayaraq ki, ölkəmizdə də Çini istehsalı ənənəsi olub. 1970-ci illərin əvvəllərində açılan məşhur Gəncə Çini Qablar Zavodu 25 ildən artıq müddətdə fəaliyyət göstərib. Yalnız bayırdan çəkib göstərə bildiyimiz bax bu binada. Zavod istehsal etdiyi şərq dəstləri, şərbət, gülab dəsti, çaynik, kasa, piyalə və s. məhsullarla adından söz etdirməyi bacarıb. Lakin ölkəmiz müstəqillik əldə etdikdən sonra iqtisadiyyatın keçid dövründə müəssisə rəqabətə davam gətirə bilmir və 1996-cı ildə fəaliyyətini tamamilə dayandırmaq məcburiyyətində qalır. Çini Qablar Zavodu 30-40 il bundan qabaq o vaxtki texnologiyalarla qurulan zavoddur. Baxmayaraq, ondan da qabaq işə salınıb. Amma o vaxtki gənc nəslin yadına gəlməz, amma orta nəslin, yaşlı nəslin yadındadır ki, o vaxtlar Çini qablara tələbat o qədər böyüdü ki, Gəncə Çini Qablar Zavodu sosialist ölkələrinə, indiki keçmiş sovet ölkələrinə satmadı, amma sosialist ölkələrinə, yəni xarici bazarlara da Çini qablar satırdılar. Sovetlər biri dağılandan sonra, xarici qablarından sonra kənardan ondan da bəzəkli, bəyəq o servatlarda saxlanan qablar ki, vardı. O qablar gələndə baxdılar ki, bunların dəyəri o qədər düşdü ki, Çini Qablar Zavodu avtomatik olaraq istehsala dayandırmağa məcbur oldu. Çünki qablarını sata bilmədi. Yəni deyirəm, o planlı iqtisadiyyat idi, Sovetlər Birliyi idi, daxili bazarı özləri planla nizamlayırdılar, məcburiyyət idi, bu istehsal edirdi, orada satırdılar. Amma azad rəqabətdə, Çini Qablar Zavodu rəqabətə dözə bilmədi. 1998-ci ildə Gəncə Çini Qablar Zavodu özəlləşdirilir. Hazırki hüquqi varisi isə Gəncə Çini Qablar Açıq Səhmdar Cəmiyyətidir. Aydın məsələdir ki, hər hansı bir müəssisəni özəlləşdirən sahibkar onun fəaliyyətini davam etdirmək, yeni istehsal və inkişaf mərhələsinə başlamaq niyyətində olur. Bəs Gəncə Çini Qablar Zavodu niyə özəlləşdirildikdən sonra fəaliyyətini davam etdirmədi? Nə kimi maniyyələr oldu, hansı problemlər yarandı? Biz əlbəttə ki, bu sualları müəssisəni özəlləşdirən sahibkarlara vermək istədik, amma onlar bizə cavab vermək istəmədilər. Gəncə Çini Qablar Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sədri Qabil Əliyev telefonla şifahi söhbətimizdə bəzi problemləri dilə gətirsə də kameramıza müsahibə vermədi. Ekspert Məsim Abadov deyir ki, yenidən fəaliyyətə başlaması üçün zavod ilk növbədə müasir standartlara cavab verən avadanlıqlarla təmin edilməlidir ki, bazara çıxardığı məhsulun maya dəyəri aşağı olsun, rəqabətə dözə bilsin. Sözsüz ki, buna
dövlət tərəfindən dəstək olmalıdır. Xüsusən də aşağı faizli, imkan olsa da faizsiz onlara maliyyə ayrılmalıdır, avadanlar alınmalıdır, yeni xətt qurulmalıdır ki, və bu analoqu var Azərbaycanda. Azərbaycanda artıq bir neçə belə zavodlar qurulub ki, müasir səviyyədə deməli, dünya standartına cavab verən məhsul istəsirlər və o həmin məhsul artıq kənardan bizə gəlmir. Öz daxili məhsulumuzla özümüz özünü təmin edə bilir. Bugün Azərbaycanda çini qablar bazarında əsas yeri Çin, Türkiyə, Almanya, Çexiya istehsalı məhsullar tutur. Bu, həm də müəyyən məbləğdə valyutanın xarici axması deməkdir. Yenidən istehsala başlanması ilə yeni iş yerlərinin açılması, əhalinin məşğulluğunun təmin edilməsi, qeyri-neft sektorunun inkişafında irəliləyişə nail olunması ilə yanaşı, daxili valyuta ehtiyatımızı da qoruya bilərik. Bugün istənilən kənardan gələn məhsulun keyfiyyətindən, dəyərdən asılı olmayaraq, o müəyyən valyuta nalı gəlir. Və bu, bugün Azərbaycanın valyuta ehtiyatlarının sonunda azalmasına gətirir çıxadır. Bu mənada daxili bazarın sabitləşməsi üçün, iş qüvvəsinin yerləşdirilməsi üçün, işin yaradılması üçün daxili istehsalın açılmasına, qurulmasına böyük zərurət var. Və bu sahədə də ölkə rəhbərliyi, hökuməti müəyyən güzəşlər, müəyyən sahibkarlıq inkişaf fonduna müəyyən güzəşli şərtlərin pul verilməsinə, müəyyən vergilərin məsələn, azaldılmasına, dayandırılmasına və s. şərait yaradır. Bugün o zavodun qalan yeganə belə deyək, kapitalı onun orada olan mütəxəssislərdir ki, məsələn, onun rəssamıdır, onun dizaynerlərdir ki, ora-bura dağılsalar da hələ müəyyən qədər onları toplayıb yığmaq olar. Rasim İsmailoğlu da ekspertin dediyi o kapitaldan biridir. Uzun illər Gəncə Çini Qablar Zavodunun rəssamı olub. Hazırda isə fəaliyyətini bu balaca emalatxanada davam etdirir. Özünün dili ilə desək, əgər bura emalatxana demək mümkündürsə, rəssamın zavodun bağlanması məsələsinə öz yanaşması var. Gələcəkdə mən təsəvvür eləyə bilmirdim ki, bu zavod belə bir vəziyyətdə düşə bilərdi. Düzdür, bazar iqtisadiyyatı gəlirdi. İnkişaf artıq başqa istiqamətə getmişdi. Biz də bunların hamısını nəzərə alıb, zavodu saxlamaq üçün özümüzü yeni-yeni işlərimizi tərtib edirdik. Hər rəsim özü başa düşürdü ki, bu vəziyyətdən çıxmaq lazım idi. Amma əfsuslar olsun ki, 93-cü ildə o kütləvi işdən azad olma olanda birinci rəssamları çıxartdılar zavodla. Naidin məsələdir ki, onu rəssamsız zavod heç türə işləyə bilməzdi. Mən hələ indiyə kimi də dərk edə bilmirəm ki, nə üçün rəssamları məhz çıxartdılar zavoddan. Naxçılar qaldı, elə belə, kim ki o kütləvi istehsalla məşğul olurdu. Amma rəssamı çıxartmaq olmazdı. Çünki rəssam getdi, zavod məhv olmalı idi. Elə də oldu. Rasim İsmailoğlu hazırda sifarişlər əsasında əl işləri hazırlayır. Onun əsərləri ölkədə və xaricdə keçirilən müxtəlif sərgilərdə nümayiş etdirilir. Rəssam milli ornamentlərə üstünlük verməklə nizami əsərlərinin, Azərbaycan muğamının, musiqi alətlərimizin, milli oyunlarımızın təbliğinə çalışır. Sənədimi özünü biraz təbliği Respublikada baxmayaraq ki, azdır. Mən hesab edirəm ki, onu biraz geniş məlumatlandırma eləmək lazımdır. İnsanlara məlumatlandırmaq lazımdır ki, bu bizim keçmiş sənətimizdir. Bunun 1000-dən çox tarixi var. Və bu sənət məhz bizə aiddir. Yəni Azərbaycana aiddir, yəni söz sənəti. Bunun biz çox şey itirdik. Mədəniyyətimiz itdi. Sonra insanlarımız, sənətkarlarımız yox oldular. Çox şey uduzduq biz. Nəinki o iş barəsində, bu bizim bir mədəniyyətimizin növü idi. O bir mədəniyyətin növünü alıb saxlamaq üçün bəlkə də yüz illərlə vaxt lazımdır. Amma bu gəlib düşmüşdü bizim əlimizə. Hansı istehsal, hansı zavodda axsasaydı, bağlansaydı, o zavodu bağlamaq lazım deyildi. Qoymaq lazım deyildi. Mən inanıram ki, gələcəkdə inşallah Allahın köməkliyindən o zavod fəaliyyət göstərəcək yenə. Sənətkar həm də əmindir ki, Çini Qablar Zavodu yenidən fəaliyyətə başlayarsa, özünün əvvəlki şöhrətini qaytara bilər. Müəssisənin açılması Gəncənin dövlət büdcəsindən asıllığını da azaldar və mərkəzdən dotasiya almadan inkişaf etməsinə kömək edər. Böyük kömək olardı, həm iş yerinin yaradılması, həm məşğulluğun artması, həm Gəncənin
bir sənaye şəhəri kimi yeniden dirçəlməsi, inkişaf eləməsi. Bugün biliriz ki, en aktual problem ki, şəhərlərin, rayon mərkəzlərinin datasiyayla yaşaması. Yəni dövlət büdcəsindən pul ayrılması. Və bugünkü o inflasiyanın, bugünkü o iqtisadi çətinin dövründə həmən o datasiyayla yaşamaq artıq özü əlavə bir yükdür. Dövlət büdcəsinə əlavə bir yükdür. Bu mənada belə müəssisələrin, belə zavodların işə salınması, o şəhərin, tox, Gəncə şəhərinin, o həmən belə deyək də büdcədən asılılığından onun öz sosial durumda inkişafından daha yüksək köməkli edə bilər və daha yüksək nəticələr əldə etmək olar. Əsas tərəfin, yəni Gəncə Çini Qablar Açıq Səhmdar Cəmiyyətinin mövqeyini öyrənə bilmədiyimizə görə zavodun yenidən fəaliyyətə başlaya bilmə ehtimalı barədə bir söz deməkdə çətinlik çəkirik. Amma ümid edirik ki, müəssisə rəhbərliyi problemləri dəf edib zavodun yenidən açılmasına, istehsala başlamasına nail olacaq.